Müdafiə Nazirliyi əsgər valideynlərinə müraciət edib. Avqustun 9-unda ordunun təlim hissə və bölmələrində gənc əsgərlərin and içmə mərasimi keçiriləcək. Müdafiə Nazirliyindən verilən məlumata görə Nazirlər Kabineti yanında operativ qərargahın koronavirus infeksiyasına qarşı mübarizə ilə bağlı müvafiq qərarına əsasən Azərbaycan ordusunun şəxsi heyətinin təhlükəsizliyini təmin etmək və hərbi qulluqçuların yoluxmasının qarşısını almaq məqsədilə valideynlərin eləcə də ictimaiyyət və kütləvi informasiya vasitələri nümayəndələrinin and içmə mərasimlərində iştirakı qadağandır. Vətəndaşlardan bu qərara anlayışla yanaşmaq xahiş edilir.